Salam əziz şagirdlər, bugünkü videomda sizə Namazov Məntiq testləri 2-ci sinif kitabından cədvəllər mövzusuna aid olan səhifə 80 və 81-in izahını verəcəm. Əziz şagirdlər, izahlarını dinlədiyiniz zaman, bəyəndiyiniz zaman videoları bəyənməyi unutmayın. Keçək izahlara. Səhifə 80-də birinci sualdan başlayaq. Gəlin görə bu cədvəlləri necə işləyəcəyik? Əvvəlcə cədvəllərin işlənmə qaydasına biraz izah verək. Burada çıxma əməlini görürsünüz. Çıxma əməlini yanındakı sağı ilə getdiyimiz zaman, yəni A və B-ni görürük. Sağındakı bu A, B və çıxma əməlinin altındakı bu 9 və 13-dən cədvəlin daxilindəki 17, 21, 13 və 17-ni alacağıq. Gəlin görək necə. Baxın, dedik ki, cədvəlin daxilindəki 17-ni çıxmanın sağında olan A və 9-dan alacağıq. Necə? 17 kəsişmədə yerləşən ədəddir. Hansı iki ədədin kəsişməsində yerləşir? A və 9-un. Tapa bilmirsən, 17-dən üzü yuxarı bir xətt çəkirsən, 17-dən sola doğru xətt çəkirsən və çıxmanın altında 9-da dayandı. Çıxmanın yanında isə A hərfində dayandı. Baxın, A-dan 9-u çıxıb alacağım. A çıx 9 bərabərdir 17. Neçədən 9 çıxsam 17 olar? Ya bunu tənlik kimi əldə edirik. A bərabərdir 17-nin üzərinə 9 gələrək tapırıq. 17-nin üzərinə 9 gələndə eləyir 26. Və yaxud da düşün ki, mən neçədən 9 çıxsam 26 alaram. Sənin üçün necə rahat da elə də düşünə bilərsən. Qırmızı ilə yazdıqlarımı özüm silirəm ki, burada qarşılıq olmasın. Deməli, 26-dan 9 çıxanda 17-dir. Baxın, indi bəs 21 hansı iki ədəddən alınıb? 21-dən yuxarı bir xətt çəkdim. Sola doğru bir xətt çəkdim. Deyərsən ki, müəllimə sola doğru xətti çəkdim. 17-də dayanım. Xeyr, axı biz demişdik çıxmanın altındakı ədədlərdən və çıxmanın sağında olan ədədlərdən alınır cədvəlin daxilindəkilər. Ona görə 17-də yox, sona qədər getməzsən. Çıxmanın altına gələnə qədər. 9-a gəldik, çatdıq. Deməli, B və 9-dan 21 al. B-dən 9 çıxanda 21 edir. B-ni neçə yazmalıyam? 30. Yəni 21-in üzərinə 9 gəlsəm 30 edir. 30-dan da 9 çıxanda 21-i alırıq. Tapdıq. Sonra keçək digərlərini işləməyə. Gəlin görək. 13-dən 17-ni də işləyək. A-nı, B-ni tapsaq da gəlin digərlərini işləyək. Bax, gör 13-ü necə alıb. Baxın, 13 A və buradakı 13-dən üzü A-ya 26-ya doğru bir xətt çəkdim. 13-ə doğru bir xətt çəkdim. Nə demişdik? 26-dan 13 çıxacaq. 26-dan 13 çıxanda həqiqətən də edir 13. 17-ni tapmaq üçün üzü yuxarı doğru bir xətt çəkirəm. Gəldim 30-a və üzü sola doğru xətt çəkirəm. Axıra qədər getməliyim. Çıxmanın aşağısına qədər. Bu da 13. 30-dan 13 çıxanda həqiqətən də 17 alınır. Demək ki, yolum tam doğrudur. Ədədlərimi də doğru tapmışam. Demək, A-nı tapdım 26. A üstə gəl B cəmini istəyirdi. B-ni tapdım 30. Üstə gəl 30. 6-nın üzərinə 0 gələndə 6. 2-nin üzərinə 3 gələndə edir 5. Etdi 56. Cavab B. Gəlin keçək ikinci suala. İkinci sualda da cədvəllə bağlıdır. Sualımız, baxın burada verilib üstə gəl işarəsi. 14-ün üzərinə, baxın bu 32 hansı ki ədəddən alınıb? Üzü yuxarı bir xətt çək. Üzü sola doğru bir xətt çək. 14 və kvadratda gəldin dayandın. 14-ün üzərinə neçə gəlsəm 32 eləyər tapmaq üçün 32-dən çıxacaqsan 14. 2-dən 4 çıxmaq olmur. 12-dən 4 çıxıram, edir 8. Burada qaldı 2 onluğum. 2-dən 1 çıxanda edir 1. Nə tapdıq? 18. Kvadratı tapmışam 18. Aha, gəlin 36 var, amma gəlin yoxlayaq.
Baxın 36 hansı 2 ədəddən alınır? Üzü yuxarı bir xətt çək. Gəldi 18-də dayandı. Üzü sola doğru bir xətt çəkirəm. Gəlir 32-də dayanmaq olarmı? Xeyr. Hara qədər gəlməliyik? 10 kvadrata qədər, yəni 18-ə qədər xətti çatdırmalıyıq. Çünki sual işarəsinin altındakı ədədlərdən və sualın sağında yerləşən 14 və 18-dən daxilindəki, cədvəlin daxilindəki ədədlər alınır. Deməli, 18 ilə bu 18-dən, 18 və 18-dən 36 alınır. 18-in üzərinə 18 gələndə gəlin görə 36 alınırmı? Alınır uşaqlar. Gəlin yenə də yoxlayaq. 8-in üzərinə 8 gələndə edir 16. 6 yazıram. Bir yadda. Birləri toplayanda edir 3. 36. Demək ki, aldıq. Gəlin indi 3 bucağı tapaq. Baxın, 37-dən üzü yuxarı xətti çəkirəm. Harada gəldi dayandı? 14-dən və sola doğru 3 bucaq. 14-ün üzərinə 3 bucağı gəlir. Bərabər edir 37-yə. 14-ün üzərinə neçə gəlsəm 37 eləyər. Tapmaq üçün 37-dən çıx 14-ü. 7-dən 4 çıxanda 3. 3-dən 1 çıxanda 2. 3 bucağı tapdım. 23. 23. Kvadratı da tapdım. Neçə idi kvadrat? 18. İndi tapaq. 23 çıx 18. 3-dən 8 çıxma olmur. 1 onluq verirəm təkliyimə. 13-dən 8 çıxanda edir 5. Burada qaldı 1 onluğun. 1-dən 1 çıxanda 0 edir. Yazmırıq. Deməli, cavab 5C variantı. Sual işarəsini tapdıq. Keçək növbəti suala. 3-cü suala gəlin baxaq. Görək 3-cü sualı necə işləyəcəyik. Burada fərqlidir. Burada cədvəldə sətir üzrə baxacam mən. Bəzən cədvəllərə sətir və sütunlar üzrə də baxmaq olur. Sətir və sütunlar üzrə baxaq. Birinci gəlin sətir üzrə baxaq. 16-nın üzərinə 14 gəlib, edir 30. Daha sonra, burada biri yoxdur deyə gerisini gətirə bilmirik. Keçək lap aşağıdakı hissəyə. 12-nin üzərinə 19 gəlirəm. 19-un da üzərinə 14 gəlirəm. Gəlin toplayaq. 12 üstə gəl 19 üstə gəl 14. 2-nin üzərinə 9 gələndə 11, üzərinə 4 gələndə edir 15. 5 yazıram. 1 yadda. Birləri toplayanda edir 4. Buranı nə aldıq? 45. Yazdıqlarımı siləcəm. 45-i yadımda saxlayıram. Buranın cəmini tapdıq neçə? 45. Gəlin əziz şagirdlər. İndi sətir üzrə burada 14, 17 və bu 14-ü toplayaq. Gəlin toplayaq. Aşağıdan yazacağım. 14 üstə gəl 17 üstə gəl 14. 7-nin üzərinə 4 gələndə 11. 11-in üzərinə 4 gələndə edir 15. 5 yazıram. 1 yadda. Birlərin hər birini toplayanda edəcək 4. 45. Görürsünüz, buranı da aldım 45. Yəni bu sütun üzrə olan hissəni də aldım 45. Buradan yazıram, elə bilərsiniz sualdır. Və buranı da aldıq 45. Tapdıq 45. Gəlin yazanları silək, sonra 45-i yazaq. Qələmimizi də dəyişək. Buranı da tapdıq 45. Bu 45-lər bizə deyir ki, sətir və sütunlarda olan ədədləri toplayanda sətir üzrə də 45 alırıq, sütun üzrə də. Aha, əgər sətir üzrə 45 alırıqsa, kvadrat 16, 14-ü toplayanda 45 almalıyıq. 16 ilə 14-ü toplayırıq, edir 30. 45-dən çıxıram 30-u ki, buradakı kvadratı tapa bilim. 5-dən 0 çıxıram 5, 4-dən 3 çıxanda 1. Buranı da tapdım 15. Hər şəkildə bu üçünü toplayanda 15-i, 16-nı, 14-ü toplayanda alacaq buranı da 45. Toplayanda edir 45. Deməli, sətirlər edəcək 45. İndi dairəni tapaq. 18 üstə gəl 17. Birinci 18 ilə 17-ni toplayacağım. 8 üzərinə 7 gələndə edir 15. 5 yazıram. 1 yadda.
Birləri toplayanda edir 35. 35-in üzərinə neçə gəlsəm 45 edər. 10 gəlsin. Deməli, dairə 10-dur. Dairəni də tapdıq, kvadratı da. Digərlərinin hər birini yoxlasaq, onları da 45 alacaqsınız. Buranı da aldıq 45 gördünüz. Digərlərini bu sütun üzrə də hesablasaq, bu sütun üzrə də hesablasaq, görəcəksiniz ki, hər birinin cavabı olacaq 45. Kvadratı tapdım 15. Dairəni tapdım 10. 15-in üzərinə 10 gələndə edir 25. Cavab A variantı. Keçək növbəti suala. Növbəti sual 4-cü sual. Gəlin baxaq. Burada artıq dairə verilib. Operatorumuz var burada bizim. Bu dairənin hansı əməl olduğunu tapmalıyıq. İndi bizə verilməyib ki, burada cədvəlin içərisində heç bir ədəd verilməyib. Bəs necə edək? Necə tapaq? Amma nəzərimizə baxan kimi görürük ki, nəzərə çarpan odur ki, baxın, hər biri B-dir. Görürsünüz? Bu B-lər fərqli qiymətlər ala bilməz. Məntiqdə bilirik ki, hərflər eyni qiymət almalıdır. Eyni hərf eyni qiymət almalıdır. Fərqli ola bilməz. Aha, indi deməli bizə qalan nədir? Buradakı əməli tapmalıyıq. Görək hansı əməllə işləyiblər. Birinci gəlin toplayaq istəyirsiniz. 41-in üzərinə 14 gələcəm. 1-in üzərinə 4 gələndə 5, 4-ün üzərinə 1 gələndə 5. Bura oldu 55. İndi bu B-ni tapmaq üçün xəttimi çəkirəm. Oy, biraz sərgəl çəkək. Xətti çəkirəm. 38 ilə 11-i toplayacağım. Görüm 55 alıram mı? 38 ilə 11-i toplayanda 9, bu da 49. Buranı aldım 49. Birincini nə almışdım? 55. İkincini aldım 49. Olar mı? Əlbəttə ki, xeyr. Əvvəldə dedik ki, B-lər eyni qiymət almalıdır. Aha, deməli toplama deyil. Çıxma olacaq. Gəlin, çıxmanı yoxlayaq. 41 çıx. Bu B-ni tapmaq istəyirik. Buradan xətt çəkək. Bu B-ni 41-dən 14-dən alacaq. 41 çıx 14. 1-dən 4 çıxmaq olmur. 10-luqdan 1 10-luq veririk təkliyimizə. 11-dən 4 çıxanda 7. Burada qaldı 3 10-luğum. 3-dən 1 çıxanda edir 2. 27. Baxın, buranı tapdıq. 27. Gəlin onu qırmızı ilə yazaq. 27. Aha, keçək. Digərlərini hesablayaq, görək. 27 alırıq. İndi bu B-ni tapmaq üçün nə edəcəyik? Üzü yuxarı bir xətt çəkdik. Üzü sola bir dənə xətt çəkdik. Hesablayaq. 38 çıx 11. 8-dən 1 çıxanda 7. 3-dən 1 çıxanda 2. Aldıq 27. Görürsünüz, eynidir. Aha, bu B-ni də tapaq. Bu B-ni tapmaq üçün üzü yuxarı xəttimi çəkdim. Üzü sola xəttimi çəkdim. 49 və 22-dən alacağıq. 49 çıx 22. 9-dan 2 çıxanda 7. 4-dən 2 çıxanda edir 2. Baxın, 27. B-lərin hər birini 27 tapdım. Deməli, burada hər birini də doğru tapmışam. 27 olduğuna görə demək ki, əməlimi doğru tapdım, işlədim. B-nin yerinə yazacağım 27. 27-dən 11 çıxanda edəcək 16. Siz istəsəniz alt-alta çıxa bilərsiniz. B variantı bizim doğru cavabımız olacaq. Yəni, keçək növbəti sualın izahına. Əziz şagirdlər, bu arada deyim ki, videoları izlədiyiniz zaman bəyənməyi unutmayın. Beşinci suala baxaq. Beşinci sualda biraz daha fərqli verib cədvəli. Gəlin görüb bu cədvəli necə işləyib tapacağıq. Baxın, burada 31-dən çıxacaq 16-nı, alacaq 15-i.
31 çıx 16 edir 15. 28-dən bu şiri çıxanda etməlidir 19. Görəsən bu şir neçədir? Tapmaq üçün 28-dən 19-u çıxacam. 8-dən 9 çıxmaq olmur. 18-dən 9 çıxıram. 9 burada qaldı. Bir onluğun 1-dən 1 çıxanda 0 edir. Yazmıram. Deməli şiri nə tapdım? 9. Şir 9. Buraya yazıram 9. İti tapaq. Deməli çıxırdıq birinci. 36-dan 19 çıxıb almalıyıq bu itin cavabını. Gəlin aşağıda yazaq. 36 çıx 19. 6-dan 9 çıxmaq olmur. 10-luqdan 1 onluq verdim təkliyimə. 16-dan 9 çıxanda 7. Burada qaldı 2 onluğum. 2-dən 1 çıxanda edir 1. İtin cavabını tapdım. 17. 17. Keçək. Digərini işləyək. Görə pişiyin cavabı nədir? 37-dən çıxıb pişiyi alıb 19. Çıxılanım yoxdur. Deməli 37-dən çıxacam 19-u ki pişiyin cavabını tapım. 7-dən 9 çıxmaq olmur. 10-luqdan 1 onluq verdim təkliyimə. 17-dən 9 çıxanda edir 8. Burada qaldı 2 onluğum. 2-dən 1 çıxanda edir 1. Aldıq pişiyin cavabını da 18. 18. Bizdən nə istəyir? Bu üçünü də toplamamızı istəyir. Buradan aşağıdan yazacağım. 9-un üzərinə 17-ni ilə birbaşa gələcəm uşaqlar. 9-un üzərinə 17 gələndə eləyir 26. 26-nın da üzərinə 18 gələcəm. 6-nın üzərinə 8 gələndə 14. 4 yazırıq. 1 yadda. 2-nin üzərinə 1 gələndə 3. 1 də yaddaydı. Olacaq 4. Oldu 44. Sual işarəsinin yerində 44 yazılacaq. A variantı bizim doğru cavabımızdır. Keçək növbəti sualın izahına. Növbəti sual 6-cı sualdır. Baxın, burada meyvələr verilib. Bu meyvəni tapmaq üçün meyvədən üzü yuxarı və üzü sola xətləri çəkirəm. Burada əməlimiz verilib. 23-dən 18 çıxıb bu meyvəni tapacağım. 23 çıx 18. 3-dən 8 çıxmaq olmur. 10-luqdan 1 onluq verirəm təkliyimə. 13-dən 8 çıxanda 5. Deməli, tapdım 5. Yazaq, tapan zaman yazaq yerinə. 5'ləri tapdım. Daha sonra bu meyvədən üzü sola və üzü yuxarı xətlər çəkdim. 30 və 23-dən alınıb. Gəlin 30-dan çıxıram 23-ü. Sıfırdan 3 çıxmaq olmur. 10-dan 3 çıxıram. Edir 7. Burada qaldı 2 onluğum. 2-dən 2 çıxanda edir 0. Deməli buranı da tapdım. 7. Sonra buranı tapmaq üçün, çiyələyi tapmaq üçün 18-dən 16 çıxacam. 18-dən 16-dan alt-alta çıxmıram. Birbaşa çıxdım. Etdi 2. Buranı tapmışdıq. 7. Bu isə oldu 2. Deməli 75-dən 52 çıxırıq. 5-dən 2 çıxanda edir 3. 7-dən 5 çıxanda edir 2. 23. A variantı doğru cavabımızdır. Keçək növbəti 7-ci suala. Baxırıq, burada toplama əməli verilib. Daha sonra cədvəlin içərisində verilən bir dənə ədəd görürəm 6-nı. 16-nı. 16-dan üzü yuxarı və üzü sola doğru bir xətt çəkirim.
Görürəm 16 2 dənə B-dən alınıb. Yəni bu ikisi də eyni ədəd olmalıdır. 16-nı bu ikisi arasında böləcəm. 16-nı 2 yerə böləndə edəcək 8. 2 dənə 8-i toplayanda edir 16. Aha, B-ni tapdım. Harda B görürəmsə, ora 8 yazacağam. Baxın, burada B var, yazıram 8. Burada B var, yazıram 8. 8-in üzərinə 2 gələndə burada. 8-in üzərinə 2 gələndə edir 10. Baxın, 10 2 dənə A-nı toplayanda 10 alır. Hansı 2 eyni rəqəm toplayanda 10 edir? Yaxud da 10-u böl 2-yə edəcək 5. 5-in üzərinə 5 gələndə edir 10. 8 üstə gəl 2-nin cavabı yəni. Tapdıq A-nı da. A-nı tapdıq 5. B-ni tapdıq 8. Burada doldurun. Sonra keçək aşağını işləməyə. 8-dən 6 çıxanda neçə edir? 2. Baxın. C ilə C-dən 2 alın. 2-ni bunlar arasında böləndə hərəsinə 1 düşür. Yəni 1 üstə gəl 1 edəcək 2. C-ni də tapdıq 1. Aha, burada çıxma əməlidir əziz şagirdlər. Çıxmadı burada. 1-dən 5 çıxmaq olmur. 11-dən 5 çıxıram edir 6. 8-dən 1 onluq götürmüşəm, qalıb 7 onluq. 7-dən 1 çıxanda edir 6. 66. A variantı doğru cavab olacaq. Keçək 8-ci suala. Görək 8-ci sualı necə işləyəcəyik. 8-ci sualda burada daha fərqli verilib. 13-ün üzərinə 9 gələcəm. Edəcək 22. Üzərinə 7 gələndə edir 29. Baxın. Sonra burada da bunları toplayıb almalıyam 31. 19-un üzərinə birinci 18 gələrəm. Edər 27. 27-nin üzərinə neçə gəlsəm 31 eləyər. Əlbəttə ki 4. Və yaxud da 31-dən 27-ni çıxaraq bunu tapa bilərdim. Sonra 14-ün üzərinə dairəni və bu 8-i gələcəm. Alacam 28. Birinci 14-ün üzərinə 8 gəlirəm. Edir 22. 28-dən həmin o 22-ni çıxanda edir 6. Tapdıq 28-i. Daha sonra 12 üstə gəl 14. Üzərinə kvadrat gələndə edir 34. Hesablayaq. 12 üzərinə 14 gələndə edir 26. 34-dən bu ikisinin cavabı edir 26. 34-dən çıxırıq 26-sını. 4-dən 6 çıxmaq olmur. 1 onluq götürdük, verdik təhliyimizə. 14-dən 6 çıxanda edir 8. Burada qaldı 2. 2-dən 2 çıxanda 0 edir. Deməli, kvadratı da tapdıq 8. Bizdən nə istəyir? Kvadratın dairənin qiymətini yerləşdirdik. Başqa qələmlə yazaq, daha aydın görünsün. Deməli, kvadrat 8-dir. Dairə 4-dür. Bu birisi qırmızı dairə 6-dır. 4-dən 6 çıxmaq olmur. 14-dən 6 çıxıram, edir 8. Burada qaldı 7 onluğum. 7-dən 4 çıxanda edir 3. 38. C variantı doğru cavabımız olacaq. Keçək növbəti səhifənin izahına. Doqquzuncu sualda baxaq görək necə işlənib. Burada əziz şagirdlər sütun üzrə baxacağıq. Yəni necə? Baxın 12, 17 və 9-dan alınacaq 18. 12 üstə gəl. Üstə gəl 17, üstə gəl 9 yəni. Toplayacağıq. Kənardan buradan bir yerdən toplayacağım mən sizin üçün. 12. 12-nin üzərinə gəlin birinci 17-ni gələk.
Lap alt-alta yazaq hamısını. Üstünə də 9. 2 üstə gəl 7 edir 9. Üzərinə 9 gələndə edir 18. 8 yazıram bir yadda. Bu birlərin hər birini toplayanda edir 3. Baxın 38'i tapdıq. İndi gəlin digər sütunu yoxlayaq. M üstə gəl 14. Burada üstə gəldi. Üstə gəl 14, üstə gəl 19. Tapmaq üçün burada M yoxdur. 14 ilə 19'u toplayacağım. 14 üstə gəl 19. 4'ün üzərinə 9 gələndə edir 13. 3 yazıram. Bir yadda. Bu işlər toplayanda edir 33. Aha. 33'ün üzərinə bu M-in qiymətini gəlib 41 almalıyım. Tapmaq üçün 41'dən çıxıram 33'ü. 1'dən 3 çıxmaq olmur. 11'dən 3 çıxanda edir 8. Burada qaldı 3 onluğum. 3'dən 3 çıxanda edir 0 yazmırıq. Deməli, M-in qiymətini tapdıq 8. Növbətini yoxlayaq. 15 üstə gəl N üstə gəl 25. N yoxdur. Olanları toplayaq. 15 üstə gəl 25. 5'in üzərinə 5 gələndə edir 10. 0 yazıram. 1 yadda. 1'in üzərinə 2 gələndə edir 3. 1 yaddaydı oldu 4. Aldıq 40. 40'ın üzərinə bu N'in qiymətini gəlib 46 almalıyıq. Tapmaq üçün 46'dan çıxacam 40'ı. 6'dan 0 çıxanda 6, 4'dən 4 çıxanda edir 0 yazmırıq. Deməli, N'in qiymətini tapdıq 6. Sonuncu sütunu hesablayaq. 18 üstə gəl 13 üstə gəl K 35 olmalıdır. Olanlar nədir? 18'in üzərinə 13'ü gələcəm. 8'in üzərinə 3 gələndə edir 11. 1 yazıram. 1 yadda. 1 üstə gəl 1. 2 üzərinə yaddakı 1'i gələndə edir 3. 31. 31'in üzərinə K'nın qiymətini gəlib 35 almalıyıq. K'nın qiymətini tapmaq üçün 35'dən çıxırıq 31'i. 5'dən 4 1 çıxanda edir 4. 3'dən 3 çıxanda 0 edir yazmırıq. Deməli, K'nın da qiymətini tapdıq 4. İndi bizə deyir ki, bu hissəni hesablayaq. Baxın buranı. Gəlin, M-in qiymətini tapmışıq 8. Yazaq. K'nın qiymətini tapmışıq 4. Yazdıq K'ları. N'in qiymətini tapdıq 6. Onu da yazaq. 8'in üzərinə 6 gələndə edir 14. 4 yazıram. 1 yadda. 4'ün üzərinə 4 gələndə 8. Yadda 1 var idi. Oldu 9. Aldıq cavabı 94. Deməli, A variantı bizim doğru cavabımız olacaq. Keçək 10-cu suala baxaq. 10-cu sualda görək necə işləyirik 10-cu sualı. Burada bizə şərt verib N bərabərdir 8 olarsa. Yəni N'in qiyməti 8'dir. Harda N görürüksə yerinə 8 yazaq. 8 8. N'in qiymətini yazdıq 8. Baxın 8 və 8'dən N'ni alıb. 8 üstə gəl 8 edir. Yəni 16. 8'in üzərinə 8 gələndə 16 edir. N'in qiymətini tapdıq 16. Yazıram burada da. 16. N'in qiymətini burada yazaq. 8'dir. Başda vermişdi bizə N bərabər 8 olarsa. İndi K'ları gəlin axtaraq. K'nı. K'nı tapmaq üçün 8'dən üzü yuxarı, bir də üzü sola xətt çəkdim. Hansı 2 eyni rəqəmi toplasaq 8 edir. 8'i bölərəm 2 yerə. 4. Yəni 4'ün üzərinə 4 gələndə edir 8. Aha, K'nı tapdıq 4. Buradakı K'ya yazırıq 4. İndi hansı 2 eyni ədədi toplasaq edər 4. 4'ü bölə 2'sinin arasında, 2'dən M'nin arasında düşdü 2 hərəsinə. 2'nin üzərinə 2 gələndə edir 4. M'ni də tapdıq 2. 2'nin üzərinə 16 gəlib cavabı tapmalı. 2 üstə gəl 16 edir 18. Cavab B.
Keçək 11-ci suala baxaq. 11-ci sualda baxın 18-dən 18-i tapmaq üçün 13 üstə gəl A 18 edir. 13-ün üzərinə neçə gəlsəm 18 edər. Tapmaq üçün ya belə düşünərək tap, ya da alt-alta çıx. 18-dən çıxıram 13-ü, 8-dən 3 çıxanda edir 5, 1-dən 1 çıxanda edir 0, yazmırıq. Deməli A 5-dir. 13-ün üzərinə 5 gələndə edir 18. Gəlin digərlərini tapaq. A-nı tapdıq 5. Yazıram burada da A-ya 5. Keçək. İndi B-ni tapmağa çalışaq. 20-dən üzü yuxarı və üzü sola xətti çəkirəm. 16 ilə B-nin kəsişməsində yerləşən ədəd 20-dir. Yəni 16-nın üzərinə B gələndə 20 edir. İndi B-ni tapmaq üçün 20-dən çıxıram 16-nı. 0-dan 6 çıxa bilmirəm. 10-dan 6 çıxanda edir 4. Burada qaldı 1 onluğun. 1-dən 1 çıxanda edir 0. Yazmırıq. Deməli B-ni tapdıq 4. B-lər 4-dür. C-ni tapmalıyıq. C-ni tapmaq üçün 31 kəsişmədə yerləşən ədəddir. Hansı iki ədədin? C ilə 25-in kəsişməsində 31 yerləşir. Yəni C-nin üzərinə 25 gələndə 31 eləyir. Tapmaq üçün C-ni 31-dən çıxacam 25-i. 1-dən 5 çıxmaq olmur. 11-dən 5 çıxıram. 6. Burada qaldı 2 onluğum. 2-dən 2 çıxanda 0 edir. Yazmırıq. Deməli C-ni tapdım 6. 4-dən 5 çıxmaq olmur. 1 onluq götürüb verirəm təkliyimə. 14-dən 5 çıxanda edir 9. Burada qaldı 5. 5-dən 4 çıxanda edir 1. Deməli cavab 19 B variantı. Baxaq 12-ci suala. 12-də görək buradakı üçbucağın hansı əməl olduğunu tapmalıyıq. Baxın 16 hansı ikisindən alınıb? Üzü yuxarı xəttimi çəkirəm, üzü sola çəkirəm. Yəni 9 ilə 7-dən 16 alınıb. 9-un üzərinə 7 gələndə əziz şagirdlər edir 16. Gəlin digərlərini də yoxlayaq. 18, 11 və 7-dən alınıb. 11-in üzərinə 7 gələndə edir 18. Deməli A-dan üzü yuxarı bir xətt çəkirəm. Və üzü sola xəttimi çəkirəm. 7-nin üzərinə 4 gələndə edir 11. A-nı tapdım 11. Sonra gəlin B-ni axtaraq. Digərlərini gəlin bəzilərini yoxlayaq. 19 görək hansından alınıb. Üzü yuxarı xətt çəkdim 11. Üzü sola xətt çəkdim 8. Yəni 17-də gəlib dayana bilməzsən. Üçbucağın altındakı xanalar və üçbucağın sağında yerləşən xanalardan cədvəlin daxilindəki ədədlər alınır. Deməli 11-in üzərinə 8 gələndə edir 19. Digərlərini yoxlamıram. Siz istəsəz özünüz yoxlaya bilərsiniz. B-ni tapmağa çalışacağım. B-ni tapmaq üçün üzü yuxarı xətt çəkirəm. 11 və üzü sola xətt çəkirəm 10. 11-in üzərinə 10 gələndə edir 21. Deməli B-ni də tapdım 21. Hər şagirdə 21-dən 11 çıxanda edəcək 10. C variantı bizim doğru cavabımız olacaq. Keçək 13-cü suala baxaq. 13-cü sualda görürsünüz ki 2 cədvəl verilib. %31-dən 15 çıxacam, edəcək 16. 37-dən 19 çıxacam. Gəlin çıxaq. 37 çıx 19. Görək 18 alırıqmı? 7-dən 9 çıxmaq olmur. 17-dən 9 çıxanda 8. Burada qaldı 2 onluğum. 2-dən 1 çıxanda edir 1. Bəli, edir 18. İndi 35-dən A-nı çıxıb 14 alacam. 35-dən neçə çıxsam 14 alaram. Tapmaq üçün 35-dən çıx 14. Və yaxud da belə düşün.
Azalan, çıxılan fərq. Çıxılanım yoxdur. Çıxılan olmayanda nə edirdik? Azalandan fərqi çıxırdıq. 5-dən 4 çıxanda 1, 3-dən 1 çıxanda 2. Deməli, A 21-dir. A-nı tapdım 21. Yazıram A-nın üstünə 21. Keçək B-ni tapaq. B-ni növbəti cədvəldə tapacağıq. 28-dən çıxacaq 13-ü. Baxaq. 28 çıx 13. Görək 15 alırıq mı? 8-dən 3 çıxanda 5, 2-dən 1 çıxanda 1. Bəli, 15-i aldıq. İndi 29-dan çıxırıq 16-nı. 9-dan 6 çıxanda 3, 2-dən 1 çıxanda 1. Bəli, aldıq 13. 31-dən 15 çıxaq. 31 çıx 15. Birdən 5 çıxmaq olmur. 11-dən 5 çıxıram. 6. Burada qaldı 2 onluğum. 2-dən 1 çıxanda edir 1. Deməli, B-ni də tapdıq. 16. B də 16-dır. Bizdən nə istəyir? A üstə gəl B cəmini. Gəlin. 21 üstə gəl 16. 1-in üzərinə 6 gələndə 7. 2-in üzərinə 1 gələndə edir 3. 37. A variantı doğru cavabdır. Keçək 14-cü suala baxaq. 14-cü sualda görək necə işləyirik. Burada görürəm ki, kənarlarda verilib 6 və 8. Ortadakı ədədlər daha böyük ədədlərdir. 2 rəqəmli ədədlərdir. Tapmaq üçün 6-nın üzərinə 8 gələcəm. Edəcək 14. 14-ü vuracam 2-yə. 2-ni 4-ə vuranda 8. 2-ni 1-ə vuranda 2. Və yaxud da deyə bilərik ki, 14-ün üzərinə 14 gələcəm. Çünki alt-alta vurmanı hələ ikinci siniflər bilmir. Gəlin, ikinci siniflərə uyğun hesablayaq. 14 aldım. Bu ikisinin cəmi 14 etdi. 14-ün üzərinə özünü gələcəm. 14-ün üzərinə 14 gələndə alt-alta gəlim lap. 4-ün üzərinə 4 gələndə 8. 1-in üzərinə 1 gələndə 2. Bu oldu 28. Sonra davam edək. 7 ilə 3. 7 ilə 3-ü birinci toplayırıq. Edir 10. 10-un üzərinə özünü gələcəm. Yəni 10 gələcəm. 10-un üzərinə 10 gələndə edir 20. Baxın. Aldıq. Sonra bəs 8-in üzərinə hansı ədədi gəlib? Üzərinə də özünü gəlməliyəm ki, 24 olsun. Ona görə əvvəlcə 24-ü 2 hissəyə böləcəm. 24-ü 2 hissəyə bölmək üçün əgər çətinlik çəkirsənsə, onluğunu təkliyindən ayır. 2 onluğu var, 4 təkliyi. 2 onluğu 2 yerə ayıranda 10 ön düşür. 4 təkliyimiz də 2 yerə böləndə 2, 2. Yəni 4-ü 2 yerə böləndə olur 2. 10, o da 2. Eləcək 12. 24-ü 2 yerə parçalayanda alacaq 12. 2 dənə 12. Aha. 8-in üzərinə neçə gəlsəm 12 edər. 8-in üzərinə 4 gələndə edir 12. Baxın, indi gəlin yoxlayaq. 8-in üzərinə 4 gələndə edir 12. 12-nin üzərinə də 12-ni gəlirik. Edir 4, 24. Baxın, aldıq. Keçək növbəti cədvəli işləyək. Baxın, 4-ün üzərinə yenə eyni qaydada 7 gələcəm. 4-ün üzərinə 7 gələndə edir 11. 11-in üzərinə özünü gəlməliyəm. 1-in üzərinə 1 gələndə 2, 1-in üzərinə 1 gəldim 2. 22 ortadakı ədədi aldıq. 5-in üzərinə 6 gələcəm. Edəcək 13. 13-ün üzərinə özünü gəlməliyəm. 3-ün üzərinə 3 gələndə 6. 1-in üzərinə 1 gələndə 2. Oldu 26. Ortadakı ədədi aldıq. İndi B-ni tapmaq üçün 2-nin üzərinə 8 gəlirəm. Edir 10. 10-un üzərinə 10 gələndə edəcək 20. B-ni tapdıq 20. Bizdən nə istəyir? B çıx A fərqini. B 20-dir. A-nı tapdıq 4. İndi 20-dən çıxıram 4-ü.
Sıfırdan 4 çıxmaq olmur. 1 onluq verdim təkliyimə. 10-dan 4 çıxanda 6. Burada qaldı 1 onluğum. Düşürürəm aşağı. Oldu 16. B variantı bizim doğru cavabımız olacaq. Keçək sonuncu bu səhifədə olan sonuncu 15-ci suala baxaq. Görək necə işləyiblər. Baxın 14-ə baxıram elə burada. Görüm 14, 19 və 5-dən aldım. 19 ilə 5-dən 14-ü tapmaq üçün 19-dan çıxıram 5-i. 9-dan 5 çıxanda 4, 1 olduğu kimi düşürdürük aşağı. Oldu 14. Deməli bu top çıxma əməlidir. 19-dan 5 çıxdıq, aldıq 14. İndi gəlin növbətdə yoxlayaq. Buradan yuxarı bir xətt çəkdim. Sola bir xətt çəkdim. 20 və 5-dən 15 alınır. Bəli, 20-dən 5 çıxanda əziz şagirdlər edir 15. Digərlərini yoxlamayacağım, amma siz istəsəz yoxlaya bilərsiniz. Kvadratdan üzü yuxarı xətt çəkdim 21 və üzü sola xətt çəkdim 6. 21-dən çıxacam 6-nı. 1-dən 6 çıxmaq olmur. 10-luqdan 1 onluq verdim təkliyimə. 11-dən 6 çıxanda 5. Burada var. 2 onluqdan birini verdik. Qaldı 1 onluq, düşürürük aşağı, oldu 15. Deməli kvadratı tapdıq neçə? 15. 15. Yazıram bura 15. Digərlərini işləyək. İndi dairəni tapmaq üçün dairədən üzü yuxarı bir xətt çəkdim. Gəldi 20-yə. Üzü sola xətt çəkdim. Gəldi 7-yə. 20-dən çıxacam 7-ni. 0-dan 7 çıxmaq olmur. 1 onluq verirəm təkliyə. 10-dan 7 çıxanda 3. Burada qalıb 1 onluğum. Düşürürəm aşağı. Oldu 13. Deməli, dairəni tapdıq. 13. Yazıram dairəyə 13. Bizə lazımdır 3 bucağı tapmaq. 3 bucaqdan üzü yuxarı bir xətt çəkdim. Üzü sola bir xətt çəkdim. 19-dan 19-dan çıxacam 8. 9-dan 8 çıxanda edir 1. 1-i də olduğu kimi düşürdürük. Etdi 11. Deməli, 3 bucağı tapdıq. 11. Bizdən fiqurların hər birini, tapdığımız bu ədədlərin hər birini cəmini hesablamalıyıq. 15, 13, 11 toplamalıyıq. 5 üstə gəl 3 edir 8, üzərinə 1 gələndə 9, birlərin hər birini toplayanda edir 3. Aldıq cavab 39. Cavab C. Əziz şagirdlər, videoları izlədiyiniz zaman bəyənib paylaşmağı unutmayın. Hələlik.